Bakıda Nərimanov metro stansiyasının qarşısında hərbi formalı və yaxasında medal olan şəxsin pul toplaması barədə görüntülər yayılıb. Qalanyus.com xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkədə yayılıb. Görüntülərdə Elçin Ləmbəranski adlı şəxsin də pul toplanması aksiyasında iştirak etdiyi görünür. Məsələ ilə bağlı Elçin Ləmbəranski açıqlama verib. Birincisi, o qazını mən tanımıram. Xəstə balamızın anasının səsinə səs verməyə getmişəm və görmüşəm ki, bu oğlan da oradadır. İkincisi, mən Məlek balamızın anasına tapşırmışam ki, səhətdən bu qazi sənin yanında formada dayanmasın. Mənə zəng gəldi. Dedilər, metronun qarşısında bir bacı balası üçün pul yığır. Dərhal gəldim, bacıya dəstək oldum. Soyuqda bacardıqca davam gətirdim. Çox təəssüf ki, bir daha cəmiyyətin 70%-inin laqeyd olduğunu gördüm görüntülərlə bağlı qalanyuz.com-a açıqlama verən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Haciyev məsələnin araşdırıldığını bildirib. Sosial şəbəkələrdə yayılan görüntülərdə əks olunan hallar hüquqazidd əməldir. Yardımdirsə, yardım toplama forması bu deyil. Məsələ araşdırılır.